Hərəkət bildirən sözlərə uyğun ad bildirən sözlər hansı variantda verilir? Banlamaq xoruza aid xüsusiyyətdir. Sancmaq isə arıya aid xüsusiyyətdir. Təbii ki, cavab olacaq A variantı. Bayatının neçənci misrasında hərəkət bildirən söz yoxdur. Bu yollar buz bağlamaz. Bağlamaz sözü hərəkət bildirən sözdür. Namərdlər siz sir saxlamaz. Saxlamaz sözü hərəkət bildirən sözdür. Həqiqətin təməli, baxın 3-cü misrada yoxdur. Yüz tərpətsəm laxlamaz. Tərpətmək və laxlamaq hərəkət bildirən sözdür. Laxlamaq uşaqlar tərpənmək deməkdir. Yəni, məsələn, dişiniz yerində oynayır, belə o tərəf bu tərəfə gedir. Baxın, o laxlamaq deyirlər. Deməli, 3-cü misrada. Dişimiz laxlayır. Mən də məsələn yuxarıda laxlayır. Sonra hərəkət bildirən sözlərdən hansı səhv yazılmışdır? Toxuyur, sevinir, danışır, ağrayır yox, ağrıyır olmalıdır. Sual işarəsinin yerinə uyğun gələn variant hansıdır? Əlamət bildirən söz, hərəkət bildirən söz. Yəni bu söz... Deməli, sual işarəsinin yerinə uyğun gələn variant hansıdır? Əlamət bildirən söz, həm də hərəkət bildirən söz kimi işlədilsin. Don sözü həm ad bildirən, həm də hərəkət bildirən söz kimi işlənir. Bir var donmaq, soyuqdan donmaq, bir də var geyinilən paltar, don. Gül sözü həm ad bildirən, həm də hərəkət bildirən söz kimi işlənir. Bir var gülmək, bir də var gül çiçək mənasında. At sözü həm hərəkət bildirən, həm də ad bildirən söz kimi işlənir. Ad bildirən söz kimi olacaq at, heyvan, hərəkət bildirən söz kimi olacaq atmaq. Düz sözündə öyrənmişik ki, həm əlamət, həm də hərəkət bildirən söz kimi işlənir. Məsələn, düz söz, bir də var boşqabları düz. Verilmiş sözlərdən nə edəcək sualına cavab verən sözlərin sayı. Əlifbadakı hansı hərfin sıra nömrəsinə uyğundur? Bu suala cavab vermək üçün həm əlifba sırasını bilmək lazımdır, həm hərəkət bildirən sözləri bilmək lazımdır, həm də nə edəcək sualına cavab verən sözləri tapmaq lazımdır. Danışacaq, nə edəcək? Danışacaq. İstəyəcək, nə edəcək? İstəyəcək. Baxacaq, nə edəcək? Baxacaq. Getdi, nə etdi? Sevir, nə edir? Düşdü, nə etdi? Bilir, nə edir? Bizə lazım idi, nə edəcək sualına cavab verən sözlərin sayı. 3 dənədir. Əlifbanın birinci hərfi A-dır, ikinci hərfi B-dir, üçüncü hərfi C-dir. Cavab C variantı. Sonuncu sual verilmiş simvola uyğun hərəkət bildirən söz hansıdır? Şəkildə gülmək simvoliki var. Cavab A variantı.